düzdür. Dediniz ki burada kimlerden bəhs olunur? Şeyhlerden. İlmi yanma hadiselerden. Evet. Bir dikkatle kulak alsın. Bak birinci bəlin insanı bilir. Bir katil güllesinə kurban giderken gözünü sabaha dikdi şehitler. Üç renkli bayrağı öz qanlarıyla vətən torpağına çekti şehitler. Burada ne başa düştü yaşağı? Baxın bu bəhdə ne başa düştü? Bəli kimin gülləsiylə qatilə özür istəyirəm. Kimin gülləsiylə həmin günahsız insanlar şəhid edildilər? Ruslar. Bəli Ruslar. Ruslar qatil da düzdür. Bir insanı öldürsə, qətlə yetirsə, deməli həmin adamlara qatil deyir. Düzdür mü? Aysa. Deməli qatillərin gülləsinə həmin o insanlar, günahsız insanlar şəhid gedəndə nəyə ümid edədilər? Hansı ümidlərlə şəhid oldular? Deyir gözünü sabaha dikdi şəhidlər. Yəni burdan nə başa düşür yaşa? Nəyə başa düşür? Kim deyirlər? Sağ olun. Nəyə başa düşür? Yəni, o insanlar hansı ümidlərlə, nə üçün çıxmışlar ola şəhərə? O əlyalı insanlar. Şəhərlərini bəli, düşmədən qorumaq üçün. Hətta görün, vətən sevgisi, yurt sevgisi nə qədər böyükdür ki, bilirlər ki, əllərində silah yoxdur, Ruslar onları öldürəcəklər, qətlə yetəcək. Amma thank you.